Ukraynadakı münaqişənin müddəti hökumətin digər ölkələrdən alacağı dəstəyin miqdarından asılıdır. Ukrayna prezidenti Volodimir Zelenski ötən gecə yaydığı video müraciətdə belə deyib. Bildirib ki, Ukrayna ordusunun silahları nə qədər güclü olarsa, amansız müharibə bir o qədər tez bitəcək. Ukrayna Silahlı Qüvvələri, Kəşfiyyat Agentliyimiz və Hüquq Mühafizə Orqanlarımız Rusiyanın Dnipropetrovsk vilayətinə atışa tutmasını cavabsız qoymayacaq. İşğalçıların Marhanetsə hücumu nəticəsində 13 nəfər həlak olub, ondan çox insan yaralanıb, 5-inin vəziyyəti ağırdır. Rus qoşunları qradlarla zərbə endiriblər. Rusiya terroru, Mikolayev və Xarkova hücumları bir daha sübut edir ki, Ukraynaya hərbi yardımı artırmaq lazımdır. Silahlarımız nə qədər güclü, atış məsafəsi nə qədər çox olarsa, bu qəddar müharibə bir o qədər tez bitəcək. Не переконують Росію.